Amma bir vacib məsələni bu başdan qeyd etməliyik. Təbii ki, Azərbaycan cəmiyyətində əksəriyyət Ukrayna xalqına qələbə arzulayır. Biz hamımız bunu gözləyirik. Amma bir məsələni nəzərə almalıyıq. Adətən biz düşünürük ki, Ukrayna ordusu da Azərbaycan ordusu 44 günlük müharibədə əldə etdiyi qələbəni onlar da bu şəkildə əldə etsinlər. Amma bu biraz başqa bir müharibədir. Azərbaycan ordusu ermənilərin üzərində tam üstünlüyə malik idi. Canlı qüvvə baxımından, texnika baxımından, müasir silahlar baxımından, siyasi iradə baxımından və bunların nəticəsində də biz 44 gün ərzində Ermənistan ordusunu darmadağın etdik. Ukraynanın yükü biraz daha ağırdı. Rus ordusu bu erməni ordusu deyil. Və Ukrayna indi əks hücum əməliyyatı keçirəndə hələlik Ukraynanın tərəfində nə hərbi hava qüvvələrində üstünlük var, nə canlı qüvvə, nə tankların sayında. Yəni Rusiya keçmiş Sovetlər İttifaqından qalmış, köhnə də olmuş bütün silahları indi gəlb eləyib həmin bölgəyə. Ona görə də Ukrayna ordusu addım-addım öz torpaqlarını azad etməyə məcbur olacaq. Ukrayna xalqı üçün bu vətən müharibəsidir. Və Ukrayna xalqının əzmini, Ukrayna xalqının hərb qabiliyyətini, beynəlxalq aləmin Ukraynaya verdiyi dəstəyi nəzərə alaraq mən əminəm ki, bu müharibədə Ukrayna xalqı qalib çıxacaq.